Hacı Qabulda yerləşən Hacı Yadullah məscidi din icmasından Hacı Qabul polis şöbəsinə oğurluq barədə ərizə daxil olub. Hacı Qabul rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri zamanı oğurluqda şübhəli bilinən Hacı Qabul rayon sakini əvvəllər məhkum olunmuş 1978-ci il təvəllüdlü Cahangirov Siraj Şakiroğlu saxlanılıb. Saxlanılan zaman onun üzərindən 1161 gram heroin aşkar edilərək götürülüb. Oğurlanan əşyalar ümumilikdə dəyəri 200 manat olan sunasosu, səs gücləndirici və magnetofon maddi sübut kimi götürülərək istintak işinə əlavə edilib. Faktla bağlı Hacı Qabul polis şöbəsində cinayət işi açılıb, araşdırma aparılır. Cabir Məmmədov, Səs TV, Hacı Qabul.